Azərbaycanlılar başa düşməlidirlər ki, silahın köməyi ilə bizi özlərinə boyun əyməyə məcbur etmək istəsələr, yüksək bədəl ödəyəcəklər. Ovqat.com-un məlumatına görə bu sözləri qondarma Dövlət Naziri Ruben Vardanyan Ermənistanın gələcəyi mövzulu telekonferansda etdiyi çıxışında belə deyib. Biz özümüzü Azərbaycanın bir hissəsi kimi görmürük və reinteqrasiya sözünə başa düşmürük. Çünki bu sözün mənasında belə çıxır ki, biz vaxtilə onların bir hissəsi olmuşuq və bizi yenidən onlara qaytarmaq lazımdır, deyə Vardanyan bildirib. O qeyd edib ki, belə bir vəziyyətdə ermənilərin qarşısında dayanan yeganə yol Kuba kimi Birləşmiş Ştatlara qarşı vuruşmaqdır. Biz belə yanaşmaya tabi olmayacaq. Yeganə yol qonşu kimi bir-birinin yanında yaşamaq, ünsiyyət formulunu tapmağa çalışmaqdır. Ancaq qonşu statusundan başqa yol yoxdur. Biz 35 ildir mübarizə aparırıq və daha 35 il döyüşməyə hazır olmalıyıq.